Yellənir qış günü, yağan qar altda, dirəkdən aslan ışıq telləri. Evində əlcəyin unudan qızım, üşüyür qar kimi bəyaz əlləri. Üşüyür boz sərçə budağın üstə. Bilmirsən yem gəzir ya uça bilmir. Gözləri yol çəkir bəlkə sərçənin, onun üçün gedənmir, o qaça bilmir. Əllərin cibində gizlədir o qız. Çəhrayı papağı qarla örtülüb. Kimsəsiz küçədə baxır saata, bilinmir. Bilinmir bu şəhər yatıb ya ölüb. Boz sərçə yuxarıda, o qız aşağıda. Gəlməli olanlar qayıtmır nəsə. Budaq xışıltısı gəlir ağacdan, sərçə də sakitcə çevrilir səsə. Qızın gözlərində gülüş yaranır. Əlini yelləyir baxdığı yerə. Budaqda sərçələr mahnı oxuyur, qarda dua kimi yağır şəhərə.